Bugün reaksiyativinin 2 yaş tamam olur. Bu münasibətlə Zaur Qəriboğlu başda olmaqla reaksiyativinin bütün kollektivini və bütün tamaşaçılarını təbrik etmək istəyirəm. Müasir dövrdə kommunikasiyalar çox önəmlidir. Şəbəkələr, internet, televiziyalar həddindən artıq önəmlidir. Xüsusən Azərbaycan kimi avtoritar rejimli ölkələrdə ictimai rəyin təmin olunması üçün, müxtəlif rəylərə şərait yaradılması üçün bu cür internet TV-lərə çox böyük ehtiyac var. Ona görə də bir daha sizi təbrik edirəm və sizə uğurlar arzulayıram.